Ölkəsi xidmətinin rəisi Əli Nağıyev, Harvadın ağzına şirin quşum. Bəzərdilər istədiyi. Əli Nağıyev, 91 yaşında anun ağ saçlarına soxum. Anun ağzına basım Əli Nağıyev. Ölənlərin görünə soxum Əli Nağıyev. Əli Nağıyev, anun o protez dişlərini çıxardım, elə çaldırım anun Əli Nağıyev. Ləzzət edir, bundan sonra sizden bu formada mübarizə aparır. Sürsüz qəhbə söz. Qəhbələr nə elə siz öz dilinizdə danışmaq lazımdır. Mehriban Əliyeva, sən o çürümüş dıllağvay təlim Mehriban Əliyeva. Ha, Paşayevlər qanı, ölüzün coruna soxum. İlham Əliyev anonun qəbrinə soxum. İlham Əliyev atom məzarına soxum. Anar Əlizadə Mehriban Əliyeva sənə ağzına versin, şirin quşum. Bütün günü ağzında gəzir günə. Çünki sizə ancaq yəni, bu yolla təsir edər. Sizə araşdırma filan filan sizin qozuza deyir. O cəhətdən sizin qozuza olan formada qozuğa qədər sizə itələyəcəm bundan sonra. Orxan Sultanov xarici kəşfiyyat Arvadun ağzına basım. Orxan Sultanov Arvadun ağzına gedirim. Orxan Sultanov Arvadova sənin götdən qoyum. Bundan sonra Orxan Sultanov sənsən, Əli Nağıyev sənsən, Mehriban Əliyeva sənsən.